gözünde falan. Hazırda gördüğünüz gibi biz Zabrat ərazisindeyik. Burada poçta 190 manat almaq üçün vətəndaşlar növbəyə dayanıblar. Hər halda sosial məsafə qorunmasa da polislər çalışır ki, onları cərgəyə salaraq o hər bir vətəndaşın pulunu alıb evə getməsini təmin etsin. Hal-hazırda Çevik alayının polis dəstələri burada xidmət göstərir, həm də daxili qoşunlardan əskərləri xidmətə cəlb olunublar. Hal-hazırda onlar ümumiyyətlə saat neçədən burada gözləyir, xidmət necədir və polis nəfərləri burada deməli iş rejimini necə qurubdur? Sənə Vəsir Akivoğlu. Saat neçədən buradasınız? Biraz olar gəlmişəm. Biraz olar gəlmişəm. Bir saat icazə almışam. 2 saatdır gəlmişəm. SMS saatdır. Bəli. Müraciət eləmişəm polislərə, sağ olsun ki, yəni növbə ilə sıra ilə hamımız keçirir. Və bir təşəkkür edirəm ki, bizim Daxili İşlər Nazirliyinə, bizim polislərə ən çətin məsuliyyətli işi onlar aparır. Yəni bu xəstəliyi, bu insanları cərgə ilə, sıra ilə alması qanunu çərçivəsində. Yəni öz polislərimizi sevirəm. Dayı, bir sual verim sizə. Bax, 2 saatdir icazə almışsınız. Hal-hazırda da burada növbədir. Bu 2 saat bitəndən sonra nə düşünürsünüz? Bitməsə evim yaxındır. Gedərəm evimə, yenə sabah gəlir alamam. Bir müddətdən sonra yenə gəlir. Bir müddətdən, yəni tələsmir. Bir müddətdən sabah olsun, bir gün olsun gəlib alamam. Yəni öz qanunlarına tabi olmalı şərtiyyə. Ümumi olaraq hal-hazırda Çevik alayının polis dəstələri burada fəaliyyət göstərir. Bəli. İş rejimi qurublar. Onların fəaliyyətinə razısınız? Bəli, çox razıyam. O polislər olmasaydı bizim burada xəstəlik çox yayılardı Bakı şəhərində. Xarici ölkələrə baxırıq, gör nə qədər insanlar xəstələr. Yəni bir xəstənin üstündə bizim cənab prezidentimizin sözü var. Bir xəstənin üstündə 10 dənə həkim çalışır. Düzdür, düzdür. Təsəvvür elə. Gör bizim statistikasına bax, gör nə qədər xəstəmiz var. Azdır. Dünyanın ən xırdalasa bizim Azərbaycan Respublikasında azdır. Yəni o təşəkkürü birinci prezidentimizə bildirir, ikinci bu polislərə bildirir. Yəni bu qayda-qanun, bu riayət olmasaydı, əsas məsuliyyət polislərə düşür. Yəni mən minnətdaram. Bəli, onlar öz həyatlarından riskə atırlar, bəli çalışırlar, yaşlı adamları evdə oturur və yaxud kömək edirlər. Yəni bu şəhərdə olmuşam, görmüşəm bizim polislər, bizim neçə polislərimiz radio virüslə yoluxub, yəni bu vətəndaşdan keçir. Düzdür, yəni o vətəndaşdan yaxın ünsiyyət, yaxın münasibət, yəni bildirməklə, yəni gör biz neçə polislərimizlə yoluxub. Yəni onu bir fark göstərmək lazımdır. Yəni mən narazılığım yoxdur öz polislərimdən. Eşq olsun bizim polislərə. Rəhim və Mahir. Problemimiz nədən ibarətdir? Problem budur ki, ayın 10-un mesajı göndərmişim, qeydətə alınabilir. Pul yoxdur. Elə ki, boş bekar oturmuş evdə də, evdən də bayra çıxmıyor, iş gücü yoxdur, bir şey yoxdur. Sizə gəlir SMS? Yox, SMS-də gəlmir. 142-yə də zəng eləyirik, elə ki, cavab düşə bilmirik. Düşəndə də deyirlər ki, burqinən verik qeydatına, baxsa burada yaşayıram, ailə uşağım evim buradadır. Yəni kirayada qalıram, də burada neçə illərdir kirada qalıram. Neçə müddətdir bu hazır ki şəraitdəsin? Mən ağrısa 15 ildir mən kvadrat qaldım. 3 dən uşağıdır, ya da 3 dən uşağı hardan dolandır, hardan gəlir. İş yoxdur. Bir də hal-hazırda vəziyyəti bilirsiniz nə yerdəndir. İndi uşaqlar nə yeyib, nə içirlər? Heç nə. Heç nə. Şəhərdə işləyirdim, şəhərdə də işimi fəalə işləyirdim. Şəhərdə də işimi saxlayırdılar, qalmışım da qalışım. Yəni, dükandan borc götürmüşəm, indi borc da vermirlər. Nə ilə bax? Borc yox. Bəli, borca götürmüşəm, o da ki, ya borcu da verəliyim də, yoxdur bu. Siz bura gəlmişsiniz, görgənəsiz ki, 190 manat ətələ. Bəli, bəli. Orada da deyirlər ki, heç nə yoxdur bu. Yox, heç kim. Heç kim bağlanmıyor. Hamısı oturublar evdə, boş bekar. Böyük qardaşlar da hamısı boş bekar, oturublar evdə. Yəni, qardaşda da yoxdur, gedib istəyəsən. Kimdən istəyəsən, onu bilmirsən. Deyirsiniz ki, yardıma ehtiyacınız var. Bəli, yardıma əlbəttə ehtiyacımız var da. Yəni uşaqdır, indi məktəbə getmir, hamısı evdə oturur, məsələn, hamısı yemək istəyir. Mən də pahalı işləyirəm və günə 15-20 manat məsələn yəndə qazanırdım da. Ondan da olmuşum, oturmuşam evdə. Heç bir yerdə qırağa da çıxırsan, bir dənə SMS-lə 2 saata hara gedib gələsən.
Çıxırsan vaxtı keçib 100 manat çəkmə yazır. Qurbanov Vaqif Heydəroğlu. Neçə saatlıq dayanmısınız? Neçə saat yox, 2 gündür mənim uşağım gəlir. Mən özüm diyaliz xəstəsiyəm. Sağımçıda diyaliz oluram. 2 gündür gəlir uşağı növbət götürür, növbət gedir. Yəni burada narazılıq edirlər. Amma eşitdiyimə görə 5 manat verirsən polisə, sənin qabağa salır. Bəs sonra burada mən göz qabağım. Bax. Neçə saatdır bu gün burada dayanırsınız? Bu gün neçə saatdır? İndi saat neçədən gəlmişik? Harca 3 saat olar. 3 saat olar? Bəli. Bəs bax 2 saatlıq siz icazə götürürsünüz. Sonra 3 saat keçir. Gündə də bir dəfə SMS ala bilirsiniz. İndi gizli yolla gedəcəm evinizə. Burada gizli yollar var, kəndin içində. O yollarla gedəcəm. Sabah yenidən gələsiniz? Sabah yenidən. İndi məcburuq. Ha, siz gəlmişsiniz oğlunuzdan ki, dərman alın. Bəli, indi mənim indi hal-hazırda cibimdə 1 manat pulum yoxdur. Gedim dərman alım. Dərmanı da vaxtıda içməliyəm. İndi 1 manat pulum yoxdur. Mən xahiş elədim polislərdən ki, uşağı biraz qabağa salsınlar. İndi cəmaatdan da xahiş elədim. Gördüm, narazılıq eləyirlər. Bizim millət elədir də. Biraz pul görən kimi hamısı dərdə açılır. Biri deyir, xəstəm var. Biri deyir, nə bilim. Uşağım evdə tək deyil. Ümumiyyətlə, yardıma ehtiyacınız var mısınız? Əlbəttə, özüm baxın. Yəni, diyaliz xəstəsi. Yani. Birinci qrup əlisiniz? Birinci qrup əlilər. Qarabağ veteranıyam. Döyüşlərdə də olmuşam. Həm də Qarabağ veteranı. Həm də Qarabağ veteranıyam. Yəni, bu dövlət baxmır. Aldığınız müavinətlə yaşaya bilirsiniz? Yox, dərmanıma çatmır. Dərmanı da ki, hələ dərmanlar yazırlar ki, ot qiymətini. Yəni, o qan iynəsi var, nə bilim, davlen üçün dərmanlar var, cürəbəcür. Yəni, ot qiymətini. Dərmana yaxın durmaq olmur aptekdə. O aldığım 250 manatı verən iynəyə dərmanı, o da çatmır. Uşaq da işləmir. Evdə də körpü uşaqlar, nəvələr. Yəni, ümumiyyətlə, yaşayış tərziniz necədir? Şəraitiniz? Şərait çox pisdir. Evimiz nəmişdir, qəzəli vəziyyətdədir. Yəni gəlib baxan yoxdur, nümayəndələrdən gəlib yoxlayan yoxdur. Çox pis vəziyyətdədir. Özüm birinci qrupam, yoldaşım ikinci qrupdur. Yəni hamısı o evdə nəmişlik olduğu üçün. Yəni xəstəlik. İndi qorxuram uşaqlara keçər, nəvələrimə keçər. Ondan qorxuram. Yəni bir əlaqə nömrəsi verə bilərsiniz telefon, bəlkə sizə yardım edənlər olsun. 050 318 64 65. TV etibar. Bir 14 gündür. Cavab gəlib mi? Yox. İndi ailədə neçə nəfər yaşayırsınız? 5 nəfər. 5 nəfər yaşayırsınız? Ha. Harada yaşayırsınız? Deyib burada. Zabratda. Deyib burada Zabratda, məhsənin həyətində. Qaşqınıq, Ağdam köşkünüyük. Ağdam məhsənin köşkü. Ha. Neçə uşağın var? 3 tane. Bəs indi hal-hazırda nə yev, nə içirlər? Nə yev, nə içirlər, heç nə. Üçü də xəstə uşaqdır, üçünün müavinəti var, yəni o da alınır, onun heç dava dərmanını heç ödəmir. Dərmanını ödəmir? Ödəmir. Xəstədir? Hə. İkisi 50 ildir, biri də talasimiyadan əziyyət çəkir. Necə yaşları var? Birinin 19 yaşı var, birinin 20 yaşı var, birinin 15 yaşı var. Birinin 17, birinin... Birinin 19 yaşı var, birinin 20 yaşı var, birinin də 15 yaşı var. Yox, yox, yox. Yo. Niyə? 190 manat almağa göndərməyib eşə? Yox. Siz göndərmişdiniz? O 50-liyə görə pensiya alır. 110 manat pensiya alır. Ona görə göndərməyib. Hə, ona görə göndərilməyib. Bəs siz necə? Mən də ki, özüm işsiz, yoldaşım işsiz, yəni mən göndərmişəm, bizə bir məlumat gəlməyib. Nə bir imtina gəlməyib, nə də ki, belə bir gəlməyib ki, bu sizə çatayaq, deyə çatmayaq. Mən də onu da anlam verəm, o uşaqların dava dərmanı. Və mən nə ilə yaşayayım? Mənə də deyirlər ki, evdən çölə çıxmaq. Biraz ətraflı deyir, niyə maraqlanmır? Maraqlanmır da. Ümumiyyətlə, icra hakimiyyətini hava gördünüz saxınızda? Mən icra hakimiyyətini, biz burada qeydiyyatlıyıq. Getmişəm ora, icra hakimiyyətinə. Elə gedirəm qapıdan, mənə deyir ki, çıx çölə. Elə qapıdan deyək ki, maçıq çölə. Qovalıyla. Ha. Hal-hazırdakı durumunuz necədir, yaşayış durumu? Hal-hazırda durum yaxşıdır.
İşləmirəm, gücləmirəm, vəziyyət pisdir. Demirəm, balaca uşağım talasimiyadan əziyyət çəkir. Heç onun aldığı müavinət onun dava dərmanını ödəmir. Öbür uşaqlarım da aldığı heç onun dava dərmanını ödəmir. Mən nə edeyim? 077 330 42 87 Hələ başıma yağış yağanda evə 50 dənə vedrə yığıram ki başıma su yağmasın. Orada neçə ailə yaşayır hal-hazırda? Orada hal-hazırda biz elə mənəm, tək özüm, mən bir də anamdır. İki ailə yaşayır. Hə. Sizə yardım edən olsa qəbul edərsiniz, deyir. Hə. Hədə bir lazımdır da, indi bu cəmaata eləyirlər də, nə olur bizə də bir olunsun da, bir yardım olunsun. Heç olmasa, heç olmasa bir siqaret alsınlar versinlər. Məsudov Hacı Rəhim. Bəy, hal-hazırda bax siz, belə deyək, 190 manat üçün bu insanlar cəlb edədir. Siz vətən, bir vətəndaş kimi alabilmişsiniz mi? Yox. Niyə səbəb nə? Adıma böyün olub ona görə. Adıma böyün olub vergidə. Hə, böyünə görə. Hə, bəli. Bir neçə məlumat yayıldı ki, adına böyün olanlarda hansısa bir mərhələ şəklində bu pulların verilməsi başlanacaq. Sizin bir vətəndaşın fikriniz nədir? Verilsə yaxşı olar da, yəni ki biz də insaniyyət də hər halda. Vergi ödəmiş kimi, məsələn, heç olmasa bunun bir qismi verilsə yaxşı olar da, millət əziyyət çəkir. Sizin böyünüz bağlı olub, yoxsa açıq olub? Elə bir aktivdir da, yəni onu bağlatmağa indi cəhd çəkirəm ki, bağladan bağlada bilmirəm. Yəni onlar deyir, mən ona görə də onların dediyi şeyinə mən tutuşdurub bağlaya bilmirəm. Bəs evinizdə başqa şəxslər ala bilibmi? Xeyr, onlara bir cavab gəlmir belə. Hələ ki, yox. Yox. İstərdiniz də yanalmaq? Bəli, istəmirəm ki, kirədə qalıram, şu an xəstədir, yeni deyəm də hamdan tanıyır. Sosial vəziyyətiniz necədir? Sosial vəziyyət belə də, yəni sağ olsunlar insanlar barədə. Yəni dövlət bir yardım eləmədən bir insanlar kömək elədi. Vətəndaşlar kömək elədi. Vətəndaşlar kömək elədi, bəli. Hələ dövlətdən bir yardım gəlmədi. Yəni ki, o da telefon nömrələri qovlar. Hasına zəng edirik, yalan bir şeydir. Yəni məlumatlar hamısı yalandır. Yəni onu yalandan qoymasınlar, milləti də aldatmasınlar. Millət də elə insan var bir çörəyə möhtacdır. Yanından onu oraya qov, insanları aldatmasınlar. İnsan əsəbinlə oynamasınlar. Əsəb... Bir sual verim sizə. Hal-hazırda görürsünüz ki, burada növbədir. Bu olaraq da Daxili İşlər Naziri öz işini qura bilibmi burada? Bilərdik ki, yəni karantinə qarşı düzdür də, yəni bu necə deyim, karantin varsa, bu xəstəlik varsa, yəni ki, bu insan özünü qorumalıdır da, yəni ki. Və belə də baxırsan ki, yəni hər çok gün... Hər gün belədir, hələ ki azdır, günkü gün azdır, mən həmişə bura dolu olurdu, yəni mən buradan gedib baxandı, yəni görürəm ki, bundan da çox növbə? Çox dolur, bəli. Yəni, səhər saat 9-dan da yox, tezdən axşama kimi burada insanlar var, əziyyət çəkir. Bir neçə gündə belə əziyyət çəkir millət burada. Sizcə bunu sadələşdirə bilərlər mi? Bəli, öz dəllərində sadələşdirə bilərlər, yəni SMS, telefona SMS də göndərə bilərlər, yəni yaxınlaşıb kodan da ala bilərlər. Və indi bugünkü gün millətə gün ağlamalıdır da bunu. Yəni bu necə deyim, yəni hər bir elektrondursa, elektronla bunu telefona da bir yönəldə bilərdilər. Nə olur, necə olur ki 81-03-lə çıxırsan şəhərə, elə bir SMS də yönəldədirlər bura. Ha, gəlib yaxınlaşardıq, biz də hasa bir poştun bankomatından götürə bilərdik. Millətdə də bir əziyyət çəkməyə. Elə insanın var ki, çörəyi yoxdur. 3 gündən əvvəl burada növbədədir. Növbədədir. Yaxşı, bir sual ortaya çıxır. Bax, insanlar burada 2 saat SMS alır. Bəzisi 2 saatdan çox növbədə dayanır. Daha sonra bunlar həmin ərazisini tərk edib gedəndə bunlara 100 manat miqdarında cərimə. O da düzgündür. 2 saat verir. Mən belə insan var ki, məsələn, səhər gəlir. Növbədir. Bir dəqiqənin içində həll olunmur. Bir neçə dəqiqə gözləyirsən ki, biri keçsin, getsin o alsın, biri keçsin, getsin, gəlsin. Amma düzgün deyil, 2 saat sən icazə verirsən, 2 saatın içində 190 manat pul verirsən, onun elə bir yüzünü çıxırsan, 90 manat pul verirsən. O da düzgün deyil, insanlar başa düşməlidir əhli. Məsələn, necə deyim, mən Zabratda qalıram, mən buradan 20 yanvara gedirəm, insan var, mənə yardım edir. Mən gedənə kimi elə, indi postlar ləğv oldu, post olanda elə postda vaxtım bitirdi. Geriyə qayıda bilmək?
geri qayda bilmirdim. Mən də çalışırdım ki, necə qayda, necə eləyim. Mən ya onu gizlin qayıtmalı idim ki, mənim 100 manatım yoxdur ödəyəm, ödəmək üçün. Mən onu gizlin qayıtırdım. Gizlin qayıtırdım ki, mənim bu dəqiqə 100 manatım olsa evimin kirəsini verərəm, uşağımın bir müalicəsini elədirəm. Ona görə də ki, məcbur idim ki, bir çıxış yoluna mən qayıdım, ailəmə gəlim. Yəni, bunu da fikirləşdirək ki, səhər 8-dən, 9-dan burada növbədir. Əmək o 2 saat içində çatdıra bilmir bu millət.